Azərbaycan Prezidenti İlham Əliyevin İtaliyaya işgüzar səfəri davam edir. Bugün The European House Ambrosetti Beyin Mərkəzinin dəvəti ilə Azərbaycan Prezidenti Çernobil Beynəlxalq Forumunda iştirak edir. Qeyd edim ki, bu beyin mərkəzi İtaliyanın ən böyük, Avropada isə ilk beşliyə daxil olan beyin mərkəzidir və The European House Ambrosetti Beyin Mərkəzinin əsas fəaliyyət istiqaməti İtaliya və ümumilikdə Avropa İttifaqı üçün xüsusi əhəmiyyətə malik olan siyasi, iqtisadi mövzuların müzakirəsi üçün beynəlxalq səviyyədə platformalar konferansların, forumların keçirilməsidir. Avropa İttifaqı və İtaliya üçün xüsusi əhəmiyyətə malik olan ölkələrlə müəyyən iqtisadi siyasi əlaqələrin yaradılması üçün bu forumlar, bu platformalar böyük əhəmiyyətə malikdir. Bu forumun əhəmiyyətini göstərmək üçün elə burada iştirak etmiş dövlət rəsmilərinin, yüksək səviyyəli ali qonaqların adını çəkmək kifayət edir. Qeyd edim ki, ötən ilki forumda İtaliya və Rusiya prezidentlərinin video müraciəti olmuşdu. Bundan başqa Amerika Birləşmiş Ştatlarının vitse prezidentləri daim bu forumlarda iştirak edir. Eyni zamanda ayrı-ayrı senatorlar bu foruma qatılırlar. Qeyd edim ki, forumun açılış mərasimində forumun şüarı elan olundu. Belə ki, bu forum gələcək qlobal çağırışlar, onların biznesə təsiri, toqquşma baş verdi. Bundan sonra nə şüarı altında keçirilir və forumun ikinci hissəsində isə Azərbaycanın enerji təhlükəsizliyindəki rolu məsələsi müzakirə ediləcək. Bu istiqamətdə Azərbaycan Prezidenti İlham Əliyevin də çıxış edəcəyi gözlənilir. Forumun sonrakı müzakirələri sual-cavab formatında davam edəcək və daha sonra isə sonda İtaliya Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Naziri Luigi Di Maio'nun yekun çıxışı ilə forum işini yekunlaşdıracaq. Onu qeyd edim ki, xüsusi bilə böyük marağa səbəb olub bu forum həmişə olduğu kimi və təkcə İtaliya yox, Avropanın müxtəlif ölkələrindən fərqli kütləvi informasiya vasitələri forumda iştirak edirlər, forumu işıqlandırırlar. Hətta onların bir çoxu Azərbaycan prezidenti ilə müsahibəyə də sorğu göndərib, hər halda bu müsahibələrin baş tutmayacağı Azərbaycan prezidentinin səfər proqramından asılıdır. Ən son məlumatlar bundan ibarətdir. Hazırda forum davam edir və son məlumatları çatdırmağa davam edəcəyik, söz sizdə.